Bismillahirrahmanirrahim. İnna fetahna leke fethan mubina liyaghfir leke Allahu ma taqaddama min zenbike ve ma teahhara ve yutimme ni'metehu aleyk ve yutimme ni'metehu عليك ويهديك صراطا مستقيما وينصرك الله نصرا عزيزا هُوَ الَّذِي أَنزَلَ السَّكِينَةَ فِي قُلُوبِ الْمُؤْمِنِينَ لِيَزْدَادُوا إِيمَانًا مَّعَ إِيمَانِهِمْ وَلِلَّهِ جُنُودُ السَّمَاوَاتِ وَالْأَرْضِ وَكَانَ اللَّهُ عَلِيمًا حَكِيمًا لِيُدْخِلَ جنات تجري من تحتها الأنهار تجري من تحتها الأنهار خالدين فيها ويكفر عنهم سيئاتهم وكان ذلك عند الله فوزا عظيما الله
Salah, salah, salah. Allahu Ekber. Allahu Ekber. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin. Errahmanirrahim. Maliki Yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. İhtinas sıratal mustakim. Sıratal lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim. Veleddâllîn. Bismillahirrahmanirrahim. إذا جاء نصر الله والفتح ورأيت الناس يدخلون في دين الله أفواجا فسبح بحمد ربك واستغفره إنه كان توابا الله أكبر الله أكبر سبحان ربي العظيم وبحمده الله أكبر سمع الله سبحان ربي الأعلى وبحمده الله الله سبحان ربي الأعلى والحمد لله الله أكبر الله أكبر بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله الله سبحان ربي العظيم وبحمده الله سمي الله الله سبحان ربي الأعلى والحمد الله أكبر الله أكبر سبحان ربي الأعلى والحمد رب صل على محمد وآل محمد الله أكبر الحمد لله أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدًا عبده ورسوله اللهم صل على محمد وآل محمد السلام عليك أيها النبي ورحمة الله وبركاته السلام علينا وعلى عباد الله الصالحين السلام عليكم ورحمة الله وبركاته السلام عليكم ورحمة الله وبركاته السلام عليكم Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebul Kasım el-Mustafa Muhammed. Sallallahu aleyhi ve alihi ve sellem ve ala ahli beytihi tayyibin tahirin el-mehsumin el-mükerremin. Bugün Zafer Bayramı. Azerbaycan tarihinde en alametdar günlerden biridir ve artık ikinci defedi bayram gününde Şuşa şehrinde yukarı Gövher Ağa mescidinde namaz kılınır. Bugün de bu mescidde şükür namazı kılındı. Şükür namazı hemşe olduğu kimi vəhdət halında kılındı. Bu Azerbaycan'da dinler ve meseleler arası birliğin, vəhdətin növbəti təzahürüdür. Keçen il biz bu günlerde Şuşada namaz kılmak için, zəfər kazanmağımız için dua edirdi. Bugün ise artık zəfərimizin, qələbəmizin il dönümünü qeyd edirik. Bu ilahi nimete göre Allah'a şükür edirik. Bu şükür namazı bu ilahi nimetin karşılığında bizim bir insan olarak, bende olarak üzerimize düşen bir vəzifedir. Bugün Azerbaycanlıların her birinin evinde bayram qeyd olunur. Biz bu qələbəni birliğimiz, vəhdətimiz sayesinde kazandık. Azerbaycanda yaşayan
müxtəlif din, məzhəb nümayəndələri, müxtəlif konfessiya təmsilçiləri vahid mövqeydən çıxış elədilər. Azərbaycanın ərazi bütövlüyü uğrunda biz haqq davasına qalxdıq və bu birliyin nəticəsində biz qələbə qazandıq. Azərbaycan xalqı misli görünməmiş bir vəhdət nümayiş etdirdi və Ali Baş Komandan Cənab Prezident İlham Əliyevin də Şuşada çıxışında qeyd elədiyi kimi, əgər biz dini və milli dəyərlərimizə bağlı olmasaydıq, biz bu qələbəni qazana bilməzdik. Bizim düşmənlərimiz bu müharibəni din savaşı kimi təqdim etməyə çalışırdı. Sanki azərbaycanlılar müsəlman olduğu üçün xristiyan ermənilərə qarşı müharibə aparırlar, amma reallıq bunun əksini göstərdi. Azərbaycanda heç zaman din və məzhəb zəminində heç bir qarşı durum olmayıb. Azərbaycanda tarixən müxtəlif din və məzhəb təmsilçiləri dinc yanaşı yaşayıblar və Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərimiz arasında müxtəlif dinə inanca sahib olan insanlar olub və bu son müharibəmizdə də oldu. Mən şəxsən bir din xadimi kimi pravoslav inancında olan, rus milliyyətindən olan şəhidlərimizdən biri Dmitri Sonsevin dəfn mərasimində iştirak elədim və orada da Azərbaycanda yaşayan müxtəlif din təmsilçiləri iştirak edirdi. Həqiqətən də möhtəşəm bir qələbənin il dönümünü qeyd edirik. Bu yolda biz şəhidlər verdik. Bugün şəhidlərimizin ruhunu rəhmətlə anırıq. Bugün onların ruhuna dualar oxunur. Qazilərimiz qarşısında baş əyirik, ordumuz qarşısında baş əyirik və bu qələbə Ali Baş Komandan ətrafında xalqımızın sıx birləşməsi nəticəsində mümkün oldu. Qurani Kərimdə də qeyd olunur ki, sənə qələbə nəsib olduğuna görə Rəbbinə tərifdir, Rəbbinə həmd elə. Nəsr surəsində bu qeyd olunur və bu namaz da həmin o həmdin, o təşəkkürün növbəti təzahürüdür. Bugün biz xalqımız üçün dualar edirik, bugün bütün məscidlərdə dualar ediləcək, Quran oxunacaq, şəhidlərimiz yad ediləcək, fürsətdən istifadə edib həm də şəhidlərimizin müqəddəs ruhu qarşısında baş əyirəm, Azərbaycan dövlətinin güclənməsini dua edirik, Azərbaycan xalqının vəhdətini, birliyini dua edirik, Allah düşmənlərimizə fürsət verməsin, bayrağımız ən uca yerlərdə dalğalansın, Allah xalqımızı uca eləsin və ən dəyərli nemətlərini xalqımıza nazil etsin. Allah düşmənlərimizin şərrindən xalqımızı qorusun. Buyurunuz. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil aləmin. Vəssalatu vəssalamu alə seyyidinə Muhammedin və səhbi əcməin. Amma bəd. Mən də xalqımızı Ali Baş Komandanımız başda olmaq qələbə münasibətilə təbrik edirəm. Allah həmd olsun, şükürlər olsun ki, Allah Taala bu qələbəni bizə nəsib edir. Uzun zamandan bəridir ki, biz minbərlərdə, mihrəblərdə dua edərdik ki, Allah Taala işğal altında olan torpaqlarımızı azad eləsin. Bu günlərim bu azad olunmuş torpaqlarımızda şükür namazı qılaraq Allah Taala həmd edirik. Şanlı tariximizə baxdıqda, tariximiz qəhrəmanlıqla, şəhidliklə çox zəngindir. Bu qəhrəmanlığın, şəhidliyin əvvəl nə isə məqsədi bu gün də elə olubdur ki, dövlətin, millətin təhlükəsizliyini qorumaq, xalqın sahib olduğu milli mənəvi dəyərlərə sahib çıxmaqdır. Təbii ki, bu saydıqlarımızı qeyd etdiklərimizə sahib olmaq üçün şəhidlik vermədən mümkün deyildir. Şəhidsiz, şəhidlər vermədən insan olmaz, dövlət olamaz. Şəhidlər idealdır, şəhidlər nümunədir və biz də bu ideyaları, nümunələri yaşatdırıb xalqa çatdırmalıyıq. Allah şükürlər olsun, Allah həmd olsun, sonsuz şükürlər olsun. Bizim gözəl şairimiz, xalq şairimiz Xəlil Rza Ulutürk'ün belə bir sözü var ki, ömür bir tək tərəfli yoldur. Bu yolunda özünə məxsus çətinlikləri vardır. Bəli, həqiqətən də insan ömrü tək tərəfli hərəkət edən bir yoldur. Geri dönüşü yoxdur. Bu yolda dayanacaqlar vardır. Kiminin ömrü yaş yetirib sona çatır, kiminin ömrü hər hansı bir xəstəlikdən sona çatır. Kiminin ömrü hər hansı bir hadisədən dayanır. Amma bir insan öz ömrünü xalqının, millətinin rifahı üçün, onun milli mənəvi dəyərlərin yaşaması üçün öz ömrünü ona fəda edirsə, Allah Taala da bu ömrə, bu şəxsə şəhidlik mükafatını verir. Allah şəhidlərimizə rəhmət eləsin. Allah Taaladan təmənnə edirəm, dua edir ki, Allah Taala bu gözəl gündə, bu mübarək gündə, bu zəfər günündə
dua ederek el açıp Allah Teala'dan istedik. Allah Teala şehitlerimize rahmet eylesin, gazilerimize şefa versin. Allah Teala devletimiz üzerinde olan bütün pislikleri xeyre təbdil eylesin. Allah Teala minarelerimizi, azanlı məscidlerimizi namazı eylesin. Allah həmid olsun, şükürler olsun. Allah Teala'dan bir daha bütün halkımızı tebrik ederim. Allah kabul etsin.